Plantopiya, təbiətdən gələn hisslər. Övlad gələr deyərsə ki, ata, sənin istədiyin şəxslə, indi gələcəkdə böyüyəndə, oğlum bir yaşda, sənin istədiyin şəxslə ailə qurmaq istəmirəm. Bu duruma reaksiya necə olacaq, bir təcrübə var. Təbii ki, özü seçimi, birinci onun öz seçimi vacibdir. Və öz seçimindən sonra bəlli olur ki, o dediyi seçimə o qızı vermək olar, yoxsa olmaz. Yaxşı, deyək ki, onun dünyasında gözəl və normal bir insandır, amma bizə görə deyil. Mən yüngül həyat tərzi yaşayan adamdan qud olmaram. Bilməyirsinizsə. Yəni, istəyir qadını olsun, istəyir kişisi olsun. Mən ən vacib, məsəl üçün, məndə məqam odur ki, mən qızımı elə bir kişinin oğluna verərəm ki, o kişi ən azından mənim kimi cəmiyyətdə hörmətli, əməli salih, düzgün, imanlı adam olsun. Yəni, əgər o eş işlət məclisləri sevirsə, nə bilim, cavanlığında elə növbəti yaşlarında da gecə həyatı, yemək içməklər, qadın məclisləri, belə adamlarla mən qohum olmaq istəmərəm həyatı boyu. Bax, bayaq dediyimiz söhbət, yəni, bu qohumlar qohumlarla evlənir. Yəni, bilirsiniz niyə? Bax, mən özüm o şeyləri, yəni həyat... Çünki bir məclisdə bir masa arxasında oturacağım bir insanlar da maraqlı olur. Misal üçün, elə səviyyədə adamlar var ki, mən özüm də fikirləşirəm ki, mən onlarla oturmaq istəmirəm. Çünki ağızları belə... Yəni, üzr istəyirəm. Qızım mənim gedib narkomanın oğlunu sevirsə, mən öldürsəsə, mən ona ömür boyu, ona halallığım vermərəm. Heç vaxt vermərəm. Hətta. Çünki mən özüm o yolu getməmişəm, getmərəm də, Allah şükür ki, getməmişəm, getmərəm də. Yəni, mən istəyir elə içki içən olsun. Va, belə yəni, bir durumu yaşayan qızda. Yəni, mən oturacaq, o butulkanı, araq şüşəsini qoyacaqsam mənə qarşıma ki, çay, əziz quda, mən o adamla oturmaq istəmirəm bir masada. Baxmayaraq ki, mənim dostlarımın əksəriyyəti, yəni, yiyib içən oğlanlardır. Amma mən elə adamdan qohum olmaq istəmirəm.